Sumqayıt şəhərində davamlı olaraq dezinfeksiya işləri aparılır. Gigiyena və Epidemiologiya Mərkəzinin nümayəndələri və Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin tabeliyində olan Mənzil Kommunal sahələrinin əməkdaşları tərəfindən gündəlik olaraq bütün mikrorayon və məhəllələr, şəhərin hər bir yeri dezinfeksiya edilir. Üçün bütün lazımə avadanlıq və dərmanlar mövcuddur. Bildirək ki, Azərbaycanda koronavirusla bağlı məsələ ölkə prezidenti İlham Əliyev tərəfindən də elə ilk gündən nəzarətdə saxlanılıb. Ölkəmizdə ilk koronavirus infeksiyasına yoluxma faktı qeydə alınan kimi ölkə başçısının tapşırığı ilə Nazirlər Kabineti yanında operativ qərargah yaradılıb. Sumqayıt şəhərində yaradılmış komissiya tərəfindən də şəhər sakinləri arasında maarifləndirici tədbirlər görülür. Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarlara və müəyyənləşdirdiyi qaydalara əməl olunmasına ciddi şəkildə nəzarət həyata keçirilir. Bildirək ki, şəhərdə fəaliyyət göstərən təhsil, səhiyyə, mədəniyyət, gənclər, sənaye, nəqliyyat, yataqxana, böyük ticarət mərkəzləri, avtovağzal, dəmir yolunda və şəhərin müxtəlif yerlərində qrafik üzrə müntəzəm olaraq tibbi profilaktik dezinfeksiya işləri aparılıb və bu gün də aparılmaqdadır. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.